Bakının gözəlliyinə xələl gətirən park və bağlar artıq tarixə qovuşur. Park və bağlar abadlaşmaqla Bakı dünyanın ən gözəl şəhərlərindən birinə çevrilib. Bu dəyişikliyi isə ən çox yerli sakinlər sevinir. Paytaxt Bakımız günü-gündən gözəlləşir. Park və bağların bu şəkildə abadlaşması və ictimai yerlərin istifadəyə verilməsi sakinlərin də ürəyincə olub. Belə parklardan biri dövlət başçısının açılış etdiyi Əmircan qəsəbəsindəki parkdır. Uzun illər baxımsız qalan bu park, sakinlərin dövlət başçısına etdikləri müraciətdən düz 2 ay sonra abadlaşdırıldı. Paytaxtın bağ və parklarında xüsusi abadlaşma işləri aparılır ki, bu da ərazidə yaşayacaq sakinlər üçün xüsusi zövq verir. Belə parklardan biri də məhz Əmircan qəsəbəsində baş tutdu. Həmin park 1992-ci ildən bəri demək olar ki, istifadəyə tamamilə yararsız idi və parka heç bir sakin üst tutması mümkün belə deyildi. Bugün isə həmin park sakinlərin ixtiyarına verilib. Ərazisi 2000 kvadrat metr olan bu parka əslən Əmircandan olan 19-cu əsrdə ilk qazma vadanlığı zavoda açan və qazma dəzgahı ixtira edən xeyriyyəçi Murtuza Muxtarovun adı verilib. Burada onun püstü də qoyulub. Bu parkda qədimdən bugünə kimi bizə gəlib çatan bu küplərdir ki, küplərin içərisindəki bu təbii güllər də Türkiyədən gətirilmiş güllərdir ki, meyvə ağacları ilə yanaşı dekorativ ağacların da sayı çoxdur ki, sağlamlıq, təbiətin yaşıllaşması üçün bu da bir önəmli əhəmiyyət daşıyır. Həm gənclər üçün, həm yaşlı nəsil üçün, həm uşaqlarımız üçün bura çox gözəl istirahət mərkəzinə çevrilmişdir məkanına. Qəsəbənin ümumi gözəl görüntüsünə xidmət edir. Bütün bunlar üçün biz cənab prezidentə, vitse prezident Mehriban xanıma minnətdarlığımızı bildiririk. Ərazisi 1200 kvadrat metr olan bu park isə milli qəhrəman İnqilab İsmailovun adını daşıyır. Parkda sakinlərin istirahəti üçün hər cür şərait yaradılıb. İndi paytaxt Bakıda belə parkların sayı onlarladır. Bu ərazinin müəyyən hissələri sakinlər tərəfindən zəbt olunaraq müəyyən bir məqsədlər üçün istifadə olunub. Artıq həmin hallar aradan qaldırılaraq zibillikdən tamamilə təmizlənib və küçədə insanların, xüsusən də balacaların əylənməsi üçün idman qurğuları yerləşdirilib. Əvvəl biz pəncərəni açanda bu məhəllədə ancaq kağızlar, zirzibil, bərbad gündə idi. Xırda-xırda butqalar var idi. İndi çox-çox gözəlləşibdi. Hər yan abadlıqdır. Son vaxtlar regionlarda və paytaxtda salınan park və bağların böyük əhəmiyyəti var. Ən başlıcası, bu parkların ölkəmizin ekoloji vəziyyəti üçün faydası olduqca böyükdür. Zümrüd Tahirqızı, Rahil Bəhlulzadə, ATV Xəbər.